Salam, hər vaxtınız xeyir olsun əziz izləyicilər. Deməli, bilirsiniz ki, artıq yay tətil yavaş-yavaş yekunlaşır və yeni tədris ilinə başlayırıq. Təbii ki, həm abiturientlər üçün, həm 9-cu siniflər, həm 10-cu, 11-ci və aşağı sinif şagirdləri üçün hazırlıqlar başlayır. Əyani və onlayn hazırlıqlar və bildiyiniz kimi mən artıq inşallah sentyabrın 1-dən online hazırlıqlara start verəcəyik və bu barədə sizə məlumat vermək istəyərdim. Ə, avqustun 1-dən 20-sinə qədər inşallah ki, qeydiyyat olacaq. 20-sindən sonra sentyabrın 1-inə qədər qrupları müəyyənləşdirəcək və inşallah sentyabrın 1-dən başlayacaq dərslərə. Və onda demək istəyərdim ki, həm 9-cu siniflər buraxılışa hazırlaşmaq üçün, həm 11-ci sinif və abituriyentlər, yəni həm bloka, həm buraxılışa hazırlaşmaq üçün müraciət edə bilərlər. Yəni 9, 10, 11-ci sinif şagirdləri müraciət edə bilərlər və 5-8-ci -tək siniflər təkmilləşmə üçün ə müraciət edə bilərlər. Ə, deməli hazırlıqlar var. Qısa məlumat verəcəm sizə. Çox uzun uzadı danışmayacağam. Qısa məlumat verəcəm. Deməli hazırlıqlar boyunca biz ə, topludan və güvəndən istifadə edəcəyik ə, və çoxlu quizlər, testlər işləyəcək. Demək olar hər mövzunun sonunda, yəni biz ə, testlər işləyəcəyik ə e, deməli məsələn natural ədədləri götürdük, natural ədədlərə aid, faizə bitirdik, faizə aid və bir neçə mövzudan bir, məsələn naturalı keçdik, adi onluq kəsrini keçdik, faizi keçdik, o üç bölməyə aid quiz olacaq. Yəni e, kifayət qədər testlər işləyəcək və kanalı izləyənlər həm Telegram kanalını, həm WhatsApp-da statusu, yəni mənim paylaşdıqlarımı izləyən nə görür ki, quizlərin sınaqların nə qədər faydalı oldu şagirdlərə və bunu inşallah yeni tədris ilində də davam edəcək. Həm ödənişli şəkildə qoşulan şagirdlər üçün, həm ödənişsiz şəkildə qoşulan şagirdləri də dəstəkləmək məqsədi ilə paylaşacağam. Və aşağıda nömrəni qeyd edəcəm. İstəyənlər müraciət edə bilərlər. Belə, e, yəni lap ətraflı məlumat istəyənlər yenə də mənə müraciət edə, WhatsApp-da yaza bilərlər. Mən daha ətraflı məlumat verə bilərəm. E, Dəssər həftədə 2 dəfə olacaq, onu da deyim. Və e, qrupda çox şagird olmayacaq, 15-20 nəfər xeyr. Yəni çün, mən çox şagird olan bir qrup e, heç vaxt, yəni götürmürəm. Niyə görə? Çünki şagird sayı çox olanda bir az effekt az olur. Ə, yəni şagird sayı az olanda daha ə, yaxşı olur və hər bir şagirdə vaxt ayırmaq və hər bir şagirdin başa düşmədiyi bir şeyi izah etmək daha gözəl olur. Belə yenə də əlavə sualınız olarsa ə, yaza bilərsiniz. Hər birinizə yeni tədris ilində uğurlar arzulayıram. Yenidə bir daha təşəkkür edirəm. Dərslərimiz sentyabr ayının 1-dən başlayacaq və onu da qeyd etdim ki, hazırlıqlara tez başlamağa ehtiyac yoxdur. Bəzə bəzi şəxslər avqustun 1-dən, avqustun 15-indən ehtiyac yoxdur. Niyə görə? Çünki sizin yolunuz uzundur. Siz hardəsə 1-lə yaxın hazırlaşmaq alacaqsınız və e, məsələn hazırlaşırsız sentyabrdan başlayıb hazırlanırsınız və e, mən çox görürəm ki, məsələn, şagirdlər indi e, bizim müzakirə qrupumuz var, insalatlı müzakirə olunur. Görürəm ki, məsələn, savatlı şagird də çətin məsələləri həll edir, yüksək bal toplayır. Ağustos ayında bir abduriyentli və çox sadə səhflər idi. Yəni bunun səbəbi bilirsiniz nədir? Bunun səbəbi odur ki, e, sürətlə olaraq, yəni fəlsəsiz olaraq hazırlanırlar və istəmədən də olsa texnik səhflər. Ona görə e, sentyabrın 1-i ən unikal vaxtdır. Yəni o vaxtdan başlayıb hazırlasaz, sizin üçün çox gözəllər və bir e, bir neçə gün bundan öncə mən sizə e, Yəni Telegramda paylaşmışdım. İstirahətə vaxt ayırmaqın çox vacib idi. E, ayrılanlar ayrılar, ayrılanlar ayırdı, ayrılmayanlara da uğurlar arzuladım bir daha. Və niyə görə paylaşmışdım? Yenə də onu deyim ki, şagirdlər uzun bir yola çıxırlar. Həm 9, həm o, həm 11, əsas da 11-ci siniflər. Və bu yolda siz əgər e, belə deyim, əvvəl istirahət eləməyənsizsə, istirahət eləmək deyəndə yenə də deyirəm, hər hansı bir yerə gedib gəzmək nəzərdə tuturam. Ən azından bir 10 gün, 15 gün beyninizi dincəldin ki, yəni nədən başlayanda artıq sizdə problemlər yaranmasın. Bir də uğurlar arzu edirəm. İnşallah sentyabr ayının 15-də dərsələr başlayır, biri isə hazırlıqla başlayır. Müraciət edə bilərsiniz. Hər birinizə uğurlar arzu edirəm. Əlavə sualınız olarsa yazıb soruşa bilərsiniz. Sağ olun, hər birinizə uğurlar.